vaxtınız xeyir olsun, əziz qonaqlar, hörmətli ziyafət iştirakçıları. Hər birinizi xoş gördük bu gözəl gündə, JM Sujna restoranında. Hər birinizin qədəmləriniz mübarək olsun. Və sizlərin şərəfinə gözəl bir musiqi ərmağan edərik. Bəyimiz, gəlinimiz məclisə daxil olana qədər. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Yaryanlardan olsunlar. Buyursunlar. Yavaş yavaş gece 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 kesen yalan resmenimi de gece gece neze kesen yalan seni bulurum düşündükçe düşündükçe Çeviri ve Altyazı M.K.
Aleyye mənə yar olmasam mən neyləyə bilirəm zövqüncə yer yem Zövqüncə yer nigar olmasam mən neyləyə bilirəm Bir ahı baxışlıya gözələ çoxdan əsrəm Bir ahı Bir ahı baxışı gözələ çoxdan əsrəm Ahimlə nigar olmasam əl Neyliyə bilirəm əmən Yoruldum sevgilim, yol gözüm öfkem Yolları gözüme düzebilmirem Yoruldum sevgilim, yol gözüm öfkem Yolları gözüme düzebilmirem Yoruldum ardasam tez gel demekten Ben bu ayrılığa düzebilmirem Yoruldum ardasam tez gel demekten Ben bu ayrılığa düzebilmirem Thank you.